Vətəndaşların rahat gediş-gəlişini təmin etmək məqsədilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Xətai rayon ərazisində kompleks tədbirlər həyata keçirir. İşlər əsasən uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan, hazırda yol örtüyünün vəziyyəti qənaətbəxş olmayan, ümumi istifadədə olan sərnişin avtobuslarının hərəkət etdiyi sosial obyektlərin yerləşdiyi küçə və yollarda aparılır. Xətai rayon üzrə təmir tikinti işləri Əliyağa Şıxlınski küçəsinin Niyapul dairəsindən Məhəmməd Adi və Nəsrəddin Tusi küçələrinə qədər olmaqla aparılır. Uzunluğu 1,8 km, eyni ortalama 13 metr təşkil edən küçə uzun müddət istismar olunduğundan gediş-gəlişdə, xüsusən payız-qış mövsümündə problemlərə səbəb olurdu. Hərəkətin rahat və təhlükəsizliyini təmin etmirdi. Məhz bu səbəbdən aparılan yenidən qurma işləri çərçivəsində küçə boyu köhnə asfalt-beton örtüyünün üst qatı frizlənərək kənara daşınıb. Zəruri olan yerlərdə yararsız qrund qazılaraq çıxarılıb. Əks dolğu işlər icra olunub. Hazırda küçəyə yeni asfalt-beton örtüyünün döşənməsi işləri icra olunur. Asfaltlanma işləri bitdikdən sonra Xudu Məmmədov küçəsi zəruri yol nişanları, üfüqi nişanlanma xətləri və piyada zolaqları ilə təmin olunaraq müasir görkəmdə vətəndaşların istifadəsinə veriləcək. İnşaat norma və qaydaların tələblərinə əsasən aparılan işlər agentliyin rəhbərliyinin şəxsi nəzarəti altındadır. İşlərin vaxtında yekunlaşdırılması üçün söz gedən ərazilərə lazımi sayda canlı qüvvə və texnika cəlb edilib. Sözsüz ki, cari ildə investisiya proqramına uyğun olaraq Xətai rayonu üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Ümumiyyətlə isə agentliyi tərəfindən Xətai rayon ərazisində 2019 və 2020-ci illər ərzində ümumi uzunluğu 41,5 km uzunluğunda olan 32 adda küçə və yolda təmir tikinti işləri görülüb.